Hər kəs salamlayıram. Adım Şükür və siz ölkənin ən prestijli battle layihəsi olan Sözüm Vardasınız. Sözüm var, verin bir. Kimdir boss, kimdir king? Sözüm düz, başım dik. Sözüm var, hələ sözüm var. Gəldik, çatdıq Sözüm Var battle layihəsinin yarı finalına. Solumda duran MC Deyiz. Sağda duran MC Scorpio. Bətla keçməmişdən öncə mövcudları təqdim etmək istəyirəm. Sinapsın və Azrepin daim atmaqda olan tapancası Trino. Azrepin gözü, bəbəyi, döyünən ürəyi MC Bas a.k.a. Baba. Seismik üretinin qurucusu, yaradıcısı, bir çox uğurlara imza atmış Ramiz Səmədov. Püşkatmamızın nəticəsində görə birinci round Skorpion. Skorpion üçün maksimum səs. Yeah! Salam biri! Salam biri! Salam aleyküm! Çox deyirdiniz. Qaqasan, qaqasan. Bugün qaqanın necə olduğunu göstərəcəm sizə. Ya, başlayalım. Sən! Sən öldürmüşəm, xəbərin yoxdur, məna səsin. Üstündə qışqırdığım insanlar üçün nesəsin, daha zil. Yaman pis gündə sən var dalında, baba sil. Bu dəfə ayağım da yoxdur, yiz ayağım da maqasin. Səni bu gün razı salacağım, təhrik olacaqsan. Bu döyüşdən sağ çıxsan, ən böyük əlfim olacaqsan. Özünü yaxşı aparsan, skop tərəfdən təltif olacaqsan. Sən eləraimsan, bətlə çıxıb qarşında ikinci rounddan təslim olacaqsan. Skopun rayımları bir raketdi. Ona görə gətirmişəm bir paketdi. Əslində bilirsən nə var? Düzünü desək, Romedium sənin bir əlimə töküb. Amma Elvis o bir əlimə tökə bilməyib. Çünki impotentdi. Hələ də ayağımdan çəkməyə fikirləşir çoxu. Amma bacarmayacaqlar çünki biz bilirik bu poxu. İstədiyimiz lip bu adamın qabağına çıxaram gözümdə yoxdur qorxu. Enək, keçən battle-da deyirsən Skorpion yaxşı soxur. Skorpion... Kesin deme deyirsən ki Skorpion yaxşı çalır. Skorpion çalmır, Skorpion soxur. Başımda yoxdur saçım danışmıram daraqdan. Pul üçün buradayam danışmayın xayıbdan ya baş qamaraqdan. Skorpion soxmağını sübut elədim onsuz da keçən battle. Ne tək sənə soxub indi baxırsan qıraqdan. Dəryanın treklərini əzbəliyib deyirdim, hələ yaşım dövd olan da. Səni kör tatlandıracaqlar için bir kənardır kör olan da. Səni bundan sonra şükür paylaşar bəlkə xətir ölmətə. Amma paylaşmayacaq səni Seleuxda, Detamonda. Bura Çempionlar Ligasıdır, mən Real Madrid'im. Mənə rəqib yoxdur, mən kral kulubuyam. Sən de kralsan, amma kör olan da. Hüseyin Dəriyə demişəm. Hüseyin Dəriyə dedi gedin keyif edin. Çoxu yanlış anlayıb gelib keyif elədi. Səsin o qədər kök günündər ki, Prang Azərbaycan dilini bıraxıb tükdə rap elədi. Bilmirəm skopun rəqibləri qarşısında niyə tələf olur. Səsin o qədər kök günündər ki, Rıza söndürdü telefonu. Əminəm ki, sən nə bacarım, yazsan çalışsan illərlə. Çünki təkcə illər kömək etmir birilərlə. Əminəm ki, sən də bacarım yazsan, çalışsan illərlə. Çünki təkcə illər kömək etmir birilərlə. Əminəm ki, universitetdə oxusaydın, oxuyardın dillərdə. Mən Qarabağ kimiyəm, playoffda odursam belə qalacam dillərdə. Ona görə skopun hər qatılı fiyin olar. Sən nə vaxt ki dindar olmaq istəyərsən, o zaman dində olar. Dostlarımın sözünü yerə salmırsan. Ona görə sənə tez-tez deyirlər ki, 1000 dollar. Sən mənə maraqlı deyilsən, deyilsən, mənə maraqlı DJL, mənə maraqlı 1000 dollar. Qoyaram bir iran səni bir iran kimi. Sənin lanışverişə qədər amanca bir kaç kimi. Sənin lanışverişə qədər amanca bir kaç kimi. Bugün sənin dört tərəfin bağlı qalacaq zindan kimi. Sənə burada kəllə qoysam tarixə kişərəm dəniz kimi yox, zindan kimi. Deyiz, qarşımda niyə bu qədər qaralmışsan? Deyiz, de rəngərim VGL-dən mənə qarşı nə qədər vörs almışsan? Qaraldığın üçün rəngimi tuta bilmirəm, ağmısan, qaramısan? De rəngərim şükür sənin prodüserin olsun deyə nə qədər yalvarmışsan? Hə? Hə?
Sənsə maksimum mənə nə deyəcəksən? Maksimum əqriba et pançılacaqsan, lirikalarıma laq eləyib güləcəksən, Enrayma hazırlaşdıysan, Urdadi deyəcəksən. Başqa deyə biləcək sözün yoxdur. Mənimsə sənə deyə biləcək sözüm çoxdur. Önümdə düzdür ses ve gözəlliyi yaptığındırsız boşlu başım burad özəlik. Mənə battlelara çıxanların gəlirə gəlirsə vikendlə yazmışsa mənim öz başım özəlik. Əslində başqa şey idi. Bu saksafon bildi. Sənin kimlər mənim aslanım kimidir. Sənin rapin artıq paslanıb kirdi. Həzə aslanovda qalırsan, amma tanımırsan həzə aslanov kimdir. Ona qədər şey ehtiyac yoxdur demək üçün. Həzə aslanovun kim olduğunu öyrən, gələn səfər bilmək üçün. Enəy battledən əvvəl Safet qaldı tərini silmək üçün. Sən də Safet qeysi də axırda lazım olacaq silmək üçün. Axıra kimi döyüşəcəm, utanacam, nə vaxt ki hiss eləyəsən, nə vaxt da qutaracam. Dediklərim budanacaq, önümdə düzdür alçaq. Sənə bu gün elə şeyləri yaşadacam ki, Sami Ramazanov bu battle reaction çəkməyə utanacaq. Təntimə qarşımda dostların sənə baxır. Dost nədir bilmirsən, sən kimlər əllə baxır. Battle King axtarmayın, Battle King də mənə baxır. Burun 6 nəfərlə bağlı bir türməydi, burada bütün palajin ya mənə baxır. Hələ kimi boş şeydi, hələ kimi dağısı. Bu mənimdir bir günlük geyindirin libasın. Almışı biz lazım olan insanlardan qısası. Sens beyin üz qarası, uzun sözün qısası. Ya, çıxacaqsan bu battle-da istəməsək kanata. Çıxacaqsan bu battle-da istəməsən kanata. 1 manatlı taksilərdə buna 2 manata. Özü daha betər idi, lağ eləyir karata. Utduğum rəqiblər də gəlib indi mənə baxır, çevrilib lə fanata. Bugün bunu xal qazanmaq çətin gəlinə düşər. Attığım əl punch bunu xit dəyinə düşər. Biz əziyyət çəkirik, amma siz dəymə düşər. Amma sən qıza yarım alırsan, dəymə, dəymə düşər. Sən ağac deyilsən. Amma ağla içsən gəlirsən ting deyən də. Sən ağac deyilsən amma ağla içsən gəlirsən ting deyən də. Sənin kimlər udussa belə məndə vardı pink deyərlər. Mən elədiyim battle görə king deyərlər. Sənə isə bu vidlə maksimum king deyərlər. Respect king. Həmən qatar getsə də olar. Məndə saxlayar qatarı nənə. Vermərəm bu battle-da akarı sənə. Bəzi insanlardan sözlər çatır mənə. Burdan arxamızda pisə danışan insanlara səslənmək istəyirəm. Rapin atası pas verdi, sizin atamız mənə. Elədiyim hər battle-da pick the round. Narahat olma, üçüncü hissə bit round. Başa salır səni battle king, sit down. Ya da başın bıraq, sit the round. Bu Scorpion birinci rounduydu. Birinci round Scorpion'cu bilən maksimum səs. İkinci round. Deyiz. Deyiz timdən maksimum səs başlayaq. Skor. İlk roundun belə başlamayıb artıq sifətindən axır tərqan. Bu vid fasonla sən rapper deyilsin maksimum 28-də kalonkayla fırlanan Əfqan. Rəqibim mən olduğum biləndən təşvir içində son qoyulacaq bu gün məsələyə. Gətirmək istəyirsən Azrəpə qaqalıq, sanki danışır dinindən dərviş içində. Yazdığın şeylərə nə deyək, Aysko? Yazdığın şeylər sanki toyboksdan çıxan hədiyə, Aysko? Bu rəp deyil qətiyyən, Aysko? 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 Olmaq istəyirsən Ice Cube, amma dünənə kimi tanımırdın Ice Cube. Eşidir NWA, deyir Ice Cube, bunlar kimdir? Hara düşmüşəm, kumirim, omem, pik adam. Tanımır hip-hopun tarixin, bunun üçün tarix başlıyor Eon Liga'da. Hey,
Aysko, səni həsəd aparıram. Xoşbəxt adamsan ki, ağlın yoxdur. Dərd eləmirsən heç nəyi, çünki vaxtın yoxdur. Çünki qarışıqdır başın, bütün günü yiyib içib sıçırsan yeni nəsil pox istehsal eləyən maşın. Ayıb bilinir səninlə gün keçirmək, amma hər işdə bir xeyir var. Hansı işdə sən varsansa, o işdə bir xiyar var. Sən yaxşı bilirsən, amma kiminsə işinə yarayanda. Sən yaxşı girirsən, amma kiminsə deşiyin yalayanda. Sən yaşlı beyinsən, yeniliklər hərrəmirsən. Sən başla deyirsən, mən qurtarıram, sən tərrəmirsən. Hey, məni bilən bilir, bətildə şaham rəqiblərimi mat qoyaram. Ayşa, sənə kim taz taxıb taxtını qurmaq üçün? Səndən necə şah olar yaranmışsan qulaqları yormaq üçün? Başqasının sətrinə ehtiyac duyursan, dərk edirsən öz sətrin səhv. Biz kimiz də söz adamıyıq, mən söz yazıb söz satıram, sən söz aparıb söz gətirirsən. Hər bətildə çənə qırdığım üçün yazacaqlar mənə fight pensiyasını. Ölüm xəbərin yayılır, paylaşacaq bu gecə ilə bütün sayt tezyasını. Beynin qafiyə qəbul etmir, çünki bizik bu işdə pro. Sənsə xatırladırsa light versiyasını. Söz bizlər üçün müqəddəsdir. Biz sözlə silahlanırıq. Səninsə sözünlə düşüncə yaranmır, amma yenə də nəsə axtarırıq. Məntiqlə düşüncə bəs edər ki, qışqırmaq səni qalibiyyata aparmır. Rapin çirkəb içində ətrafın dərin bataqlıq. Özvü batırırsan sən əl uzadan özünlə aparma. Deyir etdiklərin mənasız, onsuz da axır əvvəl öləcəm. Buna deyirəmə boy bir yerə soxum, deyir sox, zatı underground görəcəm. Tanıyacaq hər kəs səni bugün viran bağı ilə. Ölkədə istənilmirsən, uçuruma aparırsan, tay tutulur İran ağı ilə. Məlhərəni aşıb finala qalxıram, çəkdiyim əziyyət göz önündə. Sənsə finala sürüşüb girərsən, final yağı ilə. Üzdə olmaq istəyirsən, amma stylin göz deşər. Səni söz deməyə çəkinirəm, görsən, dəymə düşər. Bu necə bir tip insan da axı şoka düşübdür bəşər. Hər məhlənin bir yandıranı var, sizdəki maşallah məşər. Bətıllarda şirin görsənir, çün kommentlərdir bunun dəlili. Ona şirin sən deyəndə xoşuna gəlir, verdiyi cavablardan bilirik. Rəqiblər bununla məzələnir, skop daha da şirinləşir. Sonra yadına düşür ki, bətıldadır və skop əsəbləşir. Kəsir ateşim, kəsir ateşim, əsir ateşim, əsmir ateşim. Soxda etməm, İlhəşim. Bir qafiyyəni 8 dəfə təkrarlamaqdır sənin vərdişin. Elə sən kimlərdir cəmiyyətdə edən sözü dəyirsiz. Freak style ağzıma gələni danış səhnədə. Sabahsız müsif qərarları ilə gedib məhləvizdə öynərsiz. Mənimsə komandam parlayır yolumuza bəs məqam hanı. Nə qədər sərt olsam da sənə məsafə ilə ara qalır. Düzgün olmaq sənin payında yoxdur. Çün doğruluq bir işıqdırsa sən işıqdan qaça mətbəx tarakanı. Bura kimi necə gəlmişsən, bilirik naxşın iri. Necə yığmışsan o rəqəmləri, baxışım iri. Keçən bətılda deyirsən, dostumdan hər cındırlıq görmüşəm. Dostuma həqiqətən alan olsun, çünki kimin nəyə layiq olduğunu yaxşı bilir. Bizi şəhərdə bezdirən sən kimlər, bir də ərəblərdir. Sənin rəper olmağın, Nail Kəmərlinin barik olmağına bərabərdir. Getdiyin hər məkanı qara-qara... Olduğun hər məkanı qara yerə qoyursan, hətta ən ali məkanlar da sən gedəndə qat səviyyə düşüb ara yer olur. Yaşadığın məkan əvvəl ağa ev adlanırdı, sən orada yaşayandan qara yer olur. Yarın finalda açdın gözümü şansım gətirdi nədənsə. Bizi bugün məğlub bilənlər bilməyərək edərsə. Göz önündə fərqimiz, qədərimiz sonsuz amma biz bilirik sən kimsən və hara qədərsən. Düz ciddiyə alınmır səni düzgün durumur önündə. Danışdığında zarafat yoxdur amma dediyin hər sözə gülürlər.
Yaşadığı uğur değil mi? Eğer səhbinle düzün seçilmirsə, vəziyyət pisdir. Biz bir təhər kesinirik, sənsə çoxdan keçinmişsən. Əziyyətimiz göz önündə qarışır bir-birinə tərlə iş. Atmosfer əla edilsən məkana gəlməmiş. Tutduğun iş alınmırsa işini bırax əl deyiş. Hər kəs səviyyəsinə görə hərəkət etsə səndə olmaz tərpəniş. Eşidib anına sözümü aktiv olsun üç qulaq. Sənsən qıcı stil böyüyü qurub təşkilat. Bundan sənə zəng gəlsə çalış telefonu məşğulat. Səndə baxış çoxdur necə trenddədir muşqulat. Tulsa görmüş adam insan içini üzdən bilər. Adıma məhşur məkan var imiş özündən betər. Qara evdə yaşayıram hani hamıdan soruş deyir bu nə hünər. Skorpion hardadır soruşdum mənə neçilərdəki quş xanalı göstərdilər. Zombi ilə battle'da pasterin kopyası olmadığını bildirir. Deyilən pasterin kopyası. Ene ilə battle'da pasterin sözləriylə başlayır raunda. Gitmək üçün gec deyil, Ryan forması. Hər sətrin bildirir küzlü olmadığı. Qaçmağa yolun yoxdur, getdiyin hər yolun bağlı. Nə oldu bəs battle'da şahidin? İlk randımız sonra da artıq şahiddir. Əminəm ki, buradakilərin əksəriyyəti sənin doğum gününü bilmir. Amma ki, ölüm günü və hər biri şahiddir. Bu deyizim birinci roundıydı. İkinci round, Skorpion. Yaşar Skorpion! Yok, ben zor biri. Deyiz. Ben Afganım, okey. Burası senin yerin değil. Sen gidi oku paradlarda. Beni lağ edersen Afgan adıyla. Sen sevimli adamlardansan ki, kömek eləmək yerinə çəkib. Sensə həmin insanlardansan ki, çəkib qoyursan, YouTube'a mırtlaşırsan, sən... Nəsən? Bir də deyirsən, mən poxa, maşın... Maşına, pox maşını yan deyirsən, pox maşını. Okey. Birinci rounddan sən daha yaxşı gözləyirdim. Amma istədiyim kimi deyiz, bugün yoxsan. Mən pox maşınıyam, sən mənim içində olan poxsan. Rəqibim çətindir, amma keçilməyəcəz çar deyil. Elə hesab eləmə özümü məndə də açar deyim. Güvənmək olmaz sənə dağılarda qaçan deyil. Zomin olmaq ayıb deyil, zombi olmaq ayıbdir, skop olmaq asan deyil. Bətl sənliyi deyil, gel otur evində, işiyində. Sən işsən həkimlər maksimum bətl eləyər mənim pişiyimlə. Sənə kimiləri tuvaletlə çıxarıram deşiyimlə. Səsin oxşuyur pasterə, ama pasterə də normaldır. Sən səs deyilər və işiyimlə. Buradan aratansan uzaqlaşa bilərik. Nə qədər çizlədəsən uzaqlaşa bilərik. Bətullara birliyi də hazırlaşa bilərik. Mən axilləsəm məqlub edilməzəm. Ama tabanımla vursaz belə məqlub olmayacam. Ama istəsən razılaşa bilərik. Çünki sən bacararsan, çünki sən köttə oğlansan. Sən köttə oğlansan, divara dırmaşırsan kötündən. Sən köttə oğlansan, xəbərin yoxdur kötündən. Sən köttə oğlansan, kötü bir şeysiz qoymarsan. Sən köttə oğlansan, elə vuraram bir də köttə olmarsan. Sən köttə oğlansan, davalarda kötü tutub qaçırsan. Sən köttə oğlansan, çarəsiz qalanda kötü açırsan. Sən köttə oğlansan, vicil kötündən duet eləyir. Sən köttə oğlansan, roza zərkəli baxıra xuyit eləyir. Limon pleşatmada bizim uşaqlar varsa, eləyirlər möhtəşəm onu. Bəzi səhvləri insan görmür, onlar da görmədən olunur. Mənə deyirlər ki, deyil çox möhtəşəm bətl eləyir. Amma sən bilmirsən ki, skop nə vaxt bətl eləyir, möhtəşəm olur. Mən də deyil, başım bıraq bu işi.
Get, belki iş ve metropolda görürsen. Mene ereğine metaldan evvel deyirdiler, başım bırak, çempiyon mu dasan. Ama çıktım söhbet elədim ki, karşında ya uçacaksan ya da düz əməlli durasan. Deyiz, mən olup çempiyon olacağım, sen de çempiyon mu dasan. Elimde kalxan var, sen oturarsan aşağı bu yukarı kalxana. Bilirim kimler var arxanda, o kadar meşhur değilim, keşif gelmir Tarıkhan'la. Oğraşların bıçak iz var arxanda, dayanır var arxamda. İtidiklerimin qədrini biləcəksən onlar için Tarıkhan'da. Sen olursa Balıkhan'da, ben de kalkan rapper olurum Malıkhan'da. Mən lavadakı sətrimdə, öyrənirsən rıbbi sətrimdə. Bugün keçməyəcəm sən olsa xətrində. Gezirəm sənin gəzməyə qorxun həyətində. Bizə qarşı taşıyanların başı kəsdir həyətində. Çox sözüm var əslində. Ne kadar istesen de olmayacağım teslim ben. Eksine işeyeceğim qəbrində, qalmayın ki səbrində. Bizə qarşı artıq istəyənlərin kişi yoxdur nəslində. Çalışsan da olmayasın Karakan. Dediğim gibidir bura bizim için Malakan. Tartalayıram seni sen benim için Tarakan. Bize fergi yoktu bize dişe dişi kanakan. Skopina! Gösteririm bu battle'da faktam ya. Taktarı yakşı bilmirsen gösterirsen bugün taktam ya. Kantarı yakşı biler kan tanıyan. Finalda bir ikide başın gidecek. En oraya bir de son bir de kampanya. Geçen biri. Dözmüşəm mən çətinliklərə, artıq mənim üçün dözüm heçdir. Arxamda olmadı nə atam, nə əmim, nə dayım. Qardaşlarımla bütün zirvələri özüm keçdim. Deyiz, mənim hər bir meydanda sözüm keçdi. Sən so qədər bədbəxsən, sözüm var da sözüm keçmir. Finalda artıma başqa olan hər an keçsən. Eşildim yatanda sən raketsən. Deyiz, Qarabağ yox, ama Neftçinin orada bilər hər an keçlə. Mənə deyirdilər, mən 2018'de ki xarabət etmiyəm. Deyiz, sən bu ilki mənə keçsən. Ən yaxşılara layiqən bilirsin ölümə. Skorpion cındırlıqları görüb həri özü gözüylə. Üstü ola bilməz ala bu oğlanın sözü sözündən. Sən mənə durub əngizli olduğumu sübüt eləmək istəyirsən. Amma mən heç vaxt əngizli olduğumu sübüt eləyə bilməyəcəm. Çünki heç vaxt çıxa bilmərəm mən battle özüm özümdən. Yaşa! Yaşa biri! Bu işte ben kurtoyam. Burada turban sensen. Eley turbadan da aşırdı. Hemen turba sensen. Eley benimle battle'da dedi ki uçsan oturur. Ve uduzdu ve oturdu. Bunu da getirmişler nöbeti kurban sensen. Rap'te bir kazanım var. Bu kazanda pişir çoku. Gözümde yoktu korku. Rap'te bir kazanım var. Bu kazanda pişir çoku. Gözümde yoktu korku sen kimler rapi poklu. Cüne boylar akıllı olup bildi gördün dişin yoktu. Mene deyirdin etrafında kimler var bilinmir. Hep patsan etrafında dişin yoktu. Yoksa söyle işin çoktu. Demeli indi. Neyiz? Burada olan eminim ki çok insan bu söhbətleri bilmir. Eğer səhv deyirəm sən, nə səhv deyirsən? Geçen ilin haradası bu vaxtları 5 dekabr Ağ oynayan battle olub, səhv deyirəm. Həmin battle'da Zaxar bir də Xan Münsif olmalıydı, səhv deyirəm. Ama sən nə gün dəsləcəksən, Epakalinyanda olan şahlar sənin battle'ında Münsifsə. Tutak ki sən məni uddun, Zaxar Vigeli uddu. Final nədə çıxacaqsan battle'ında olan Münsiflə? Kolda bazarmayanda vurursan başa taş. Sakin. Sakin. Kolda bazarmayanda vurursan başa taş. Senin kimi galip olan yuxuda emsiler. Mənə lazım battle'larda rəqib olsun başa baş. Ama buraya kadar gelin şəmsi yolunu kesə bilməz senin kimi toxda emsiler. Ona göre rədd ol geç yoluna bax. Ya. Ona göre rədd ol geç yoluna bax. Hayatı koyduğun izler çok azdır kontura bax. Bura futbol sende yoktu çoklu atak. Senin atıkların başa çıkır bende güçlü kontur atak. Kazan şahları bir daha hazır olun.
Her battle'da ders keçdiyimi yaxşı bilirsən və keçirəm indi də dərs mən. Rıb bir ot şansa, boğulsam da tək üzərəm. İhtiyacım yoxdur düşmənin kəmsinə. Siz hamınız düzgün olun, düz danışın. Göstərəcəm tərs mən. Burada Xəzərdə uşaqlar var. Cırtla başla yaxaların temlərlər bağlasının tərsinə. Karşıma xalsız gidən, indi deyir ölmə sayın kimi. Öldürdüyüm rapelərin qanı qarışdı bir-birinə bəs bu qan kimi. Bir bax mən hamıdan fərqliyəm deyənlər indi deyir hamı kimi. İçin, ilk öncə qardaşımı öldürəcəm. Sonra kimisində başınızın üstündə kitəsəm, burada Çingiz Xan kimi. Ya, bu qarşım da özünə bəhs eləyir. Qarşıma çıxmaqlar özünə qəss eləyir. Dediyim kimidir, səni kütləm belə mənə səs eləyir. Hər pansın bir palkaydı, cavab ver, 58 palka bəhs eləyir. Bu stadion Kindir abiydi. Kindir abi deyiz. Razı sana. Fetti. Nasıl yazdım ki Alex'in? Bizim bu yolda ilerlediğimiz yollar düz xətt üstündə, səndəkilər isə döngələrdir. Caxar həmin battle-də axıra kimi qalsaydı münsif olardı və mənə baxıb nələrsə öyrənərdi. Xəzər Universitetinin tələbəsi bütün daş divarlarında var əlizi. Bilirlər ki, bugün yenə battle-dasan, axırı qıracaqsan cinesi. Amma burdan sağ çıxmaq şansın sıfırdır, məsələnin aydını. Sabah sizə dərsə gedə bilməyəcəksən, sənə qayıb yox, yazacaqlar qayrılıb. Skop sizə verdiyi sözü bu dəfə də tuta bilmədi. İnsan tipin də yoxdur görsənir bu dələ gülməli. Göydələnləri görürsən 5-ci mərtəbəyə qədər. Şəhərdə baş aşağısan deyə tanımırsan teleqülləni. Bəlkə səni də kimsə öz yanına alardı. Bəlkə labelin olardı, atmasaydın ətrafa pis trip. Çünki sənsən yarada bilən yoxdan istilik. Biz isə artıq strim azla müqavilə, hər şey qaydasında. Sənin isə strimin çoxdan strim. Toparladım özümü və gəldim döyüşə. İstəyirəm qazanım və ailəmlə bölüşəm. Tuturlar 2-50 hər dəfə bizlə görüşən. Şahid olursunuz hər biriniz böyük dönüşə. Aydın olsunlar sözümüz böyükdən uşaq. Açın arxasında yemər sözümü böyükdən işarəm. Sənlə eyni səhnə bir də çətin bölüşərəm. Lakin istədiyin qaydada sənlə döyüşərəm. Əziyyət çək gecə gündüz bankrotur. Elə həmin günü yaşadacam bankrotur. Pansarı atıram havaya, özü sən tərəfə yönəlir. Hansı quruqda göt-göt söhbət gedirsə Instagram səni önərir. Deyir göstərəcəm nədir rhyme, nədir flow. Mariflənirik, skopdan gəlir rhyme show. Amma elə deyil qafiyə. İnciyəcəksən, küsəcəksən, gələcəksən, cəksən. Cəksən. Belə qafiyələr etməzdi, məncə o sümüyün altında beyin olsaydı. Sənə rayın başa salmaq, daha asandı qızlara başa salmaq, afsaydı. Qapı-qapı gəzirsən özü və fit yoldaşı tapmaq üçün, tapa bilməyəndə gedib lirika yazır əsəbi. Qapı-qapı fit yoldaşı tapmaq üçün gəzirsən, amma gəzə bilməyəndə gedib lirika yazır əsəbi. Narahat olma, sənin dərdi və çarə tapmışam, sənlə fit etmək üçün bir dəfə fit çalmaq bəs edir. Kim sənə bu bətlə aparmışsan deyir, həmin adamdan çalış aralar. Eşitdiyimizə görə təkcə xanı unutmusan battle-də. Bugün ikinci hazırlaş. Deyəsən xana battle-də çox da əziyyət çəkməyib cibində olub hər iki əli. Eneysən olsa xana soldaşacağı olacaqdı. Onda belə çıxır xan sənə sağdaşacağı ilə qalib gəlir. Eneys!
idi. Mənim elədiyim rap Amerika. Mənim elədiyim rap Amerika, sənin elədiyim rap Amerika. Ehtiyacın olmayacaq bu masla şansa. Çünki battle'da nə olursa olsun yanındayıq miri. Deyənlər nə bilərdik bir gün mənlə rastlaşarsan. Sənə boss deyənlər boss sözünün mənasını bilmir, prosta deyib keçirlər. Burada sənin bir çıxış yolunu uduzmağındır. Başqa seçimlə gör götür dünyasıdır. Baxıb nələrsə öyrənmək lazımdır. Skopun qarət filmlərindən öyrəndiyi tək şey başa kalqotka keçirmə. Növbəti turda daha güclü rəqib gözləyirdim, amma niyəsə qayıdıram başa. Sənətin damını daşları kimidir, toxunsam aşar. Sənə də bu lahiyyədən çıxış qapısını göstərəcəm əgər alınsa. Əslində sənə sətr altı esinə yazmaq istəmirəm, çünki sən mənim altımda daha mənalısan. Scope Battle'da nostalji, Scope Battle'da sarmaşır, yavaş yavaş tırmaşır. Deyiz yine sahnede de dağ tepe yol aşır. Biz seni anlamırıq, danışdıqlarıyla tek sözü anlaşır. Yatağda dil avtomat kimi işdir, mic arkasında dili dolaşır. Sənin haqqında hər danışdıqca saxtalığın olur izah. Səviyyə fərqi ortadadır, ehtiyac yoxdur misal. Üçüncü randıva qulaşsan da belə etmək olur mizah. Sən taqdan çıxmamsan, sən taqdan qovulmusan. Ölkədə nə qədər səndən varsa, ölkədə nə qədər səndən varsa azaldacam bir-bir cyber. Səsi və eşitdiyim an yerə çırpdığım turub qaydır. Səni yanımızda görmək istəmirik, eşitməməzliyə vurub qaydır. Birinci battle-də əlini uddun, sonra ayağını uddun. Bugünə saxlamışam udmaq üçün əsas fiber. Çata bilərsən mənim səviyyəmə, amma bu bərabərdir sən də 10 ilə. Sən metro Qarayevə düşürsən, biz düşürük metro Bumin'ə. İnsan formatı deyil başda, düşüncələr bərabərdir qor ilə. Həm də çox çuşqa adamda oturur, çeşqada qulasır çorni Bumin'ə. Bir dənə səs edin uşaqlar, bir dənə səs edin, səs edin. Sırtı qonaqdır bu, gündüz qovursan gəlib gecə qalır. Bura TikTok deyil, hip-hopdur. Sən də səhv salmısan hecaları. Sənə vurmaq xeyif olar, yəni hədərd udar. 200-lü belə deyilsən, əqrəblərin 600-ə qədər növü var. Damın qaçıb artıq və yaxud da çarda qabada. Cəmat səhrədə su tapmır içməyə, bu çalmağa adam. Bizim stylimiz standart deyil, hər bir taypda dönür. Sənin çaldığın adam 15 gün ərzində kayfdan ölür. Məni gördüyün hər məkanda qalx ayağa dey ustadım. Çünki mən bilirəm sənin haqqında olan hər minusları. Çəkəçirilən tədbirlərin heç birinə səni çağırmırlar. Özlü bir tərs soxuşdurursan içəri. Yaşadılan bu hörmətə niyə qusmadın? Sözün var da ki, son çıxışını etdiyini anlayıb artıq. Ona görə indi ilə haçan baxırsan, sən ustadım. Buna məndən əvvəl battle-larda vurublar kalampaz. Asarıq hər type track-ləri gün sonuna qalar naz. Buna məndən əvvəl battle-larda vurublar kalampaz. Asarıq hər type track-ləri gün sonuna qalar naz. Sənə pis, bəlkə də sən üçün yaxşı xəbərim var. Dostumun biri aptekdə işləyir, biri taksidə, biri də oteldə. Yəni səni mənim əlimdən bu gecə heç kim alamaz. Maksimum bana güz ver. Skop freestyle atır, battle'da vibe'ı söndürür. Önay, duysan ki, ben kadın kuyruğu ne bileyim özden oynayır. Qoz, asmırıq qulaq, artıq min həşim dönümdə bəs skorpion harda döydürür. Əqrəb özünü təhlükədə hissedən də özünə soxub öldürür. Bu da həmin təhlükədir, görürük dizlərin əsdi yenə. Özünə sox və əsiz skorpion olduğunu bizlərə təsdiq elə. Bu deyizin ikinci raundu idi. Eldar,
İti ve her yeter ki duran da. Kardeşim yok. Kardeşim yok. Yok da yok bile. Gözde, gözde. Keçiren bu da bir de bir değil dersin. Deyiz, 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 deyiz. Rıbınım da bir değil esir. Deyiz, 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 deyiz. Sokum yere sen açım gibi nesli. Deyiz, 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 deyiz. Bir tarafım keçiye gelsin. Deyiz, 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 deyiz. Ele sen bir saat resim misal değizdi beyzal buldu. Eliyim bir saat eliyim misal değizdi beyzal buldu. Sensiz bir saat eserdi misal değizdi misal buldu. Beynim kutsa beynim kutsa değizdi beyzal buldu. Hayal kokmur kana canma bizim can taşımda bana. Acımlar azer bana ama sen de bizim azer bana. Vurup kapı hapseden yollarında bir başında bak bak yoktu ama bir olmur tapma. Benim de bak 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 yıkılır. Bana dinle indi, bana dinle indi. Yerlerin üstünde illerim indi. Akıllı ol sen git lan git. O boyunda yıldız top kuzi. Uzaktan görem değildi çok sinti. Bakarak yakından uzaktan görem değildi çok şiddi. Hürmetli kucak açmağı çok sevilen bunu çiğmeye için çok bitti. Sebatın uzatmağı hiç sevmiyor bunu sözcüsü bitti. O vakti gitmeseydiler esiyetimize gitmeseydiler. Sen istemiş şerçin ya da buraya durdu yandan tepmeseydiler. Ama ben sen aksla bilmirim ozdurum benim aksla bilmirim. Bizi eserlerde ama siz sandırsız mehlelerde. Çiçleye kalmak tepelerde bunu giyeceğim merdime tepelerde. Sebriyim artık direneyim bilmirim derdim artık çiğnediyim bugün dostiyim. Sabah değil sanırım bilinmirim az rapte çimik içmedi. Kulağımı tut bilmir Allah elime yazırım böyle bittim mi? Söylemedi bilsen gagalar bittim gagayım yanımda gagalar bitti. Ne gideyim nasıl bitti? Sen bu dersin 9 bildin metal çıngam. Dalın karası bana çatırık kayırım. İşlerimiz doydum yoluna, artık zirveye yol alırım. Yaradırım içimde geleceğine, baktım artık sonrasına. Attığın attığın yalandan, attığın attığın yalanla. İstedi yeniden yaranmak, isteye yeniden var almak. Ölüm derdi bizde kızda, çocuk derdi bizde kızda. Vurdun şalım almalısın, gözlerlerin az duyasın. Çubamı sen cihat derler, çalarda zibilli yeşildin. Sen boşver gülenlerde, seni kuşur şimdi. Altıma yaraşır beni, payma yapmışlar nasipa. Başka mermiler yandırır, adımı koymuşlar talima. Alnımız yanında işimiz belli, önünde varım tutucu elli. Alo, böyle böyle biz deli, finalı mükemmeli biz deli. Eşini bandımızı biz deli, dillerin yakışı neli biz deli. Ne bulup seylelerden biz deli, bulalım bir çok adı biz deli. Düşenli, emelli, katılı, perbelli. Geldiğin için karara, müziklerin kararına. Başlayan Teyno'dan.
Buyurun Cemal. Çağlar selamlar olsun. Çok big battle oldu. Aslında şesi trener. O kadar teşvişliyim aslında. Çünkü birbirini üsteliyipler de şu an. İntriga var idi sonun. Her ikisine respect. Bu arada Skorpion makasinden bomba repirdi. Krasav şıkkı. Bu bize ne demek? Bu demek ki vergi yoktu. Kimden giyinir? Beyin. Asas olun. Kaldım. Kesin birinci raunda. İkisinde de birinci raundu çok big idi. Yani birinci raundu fokus var idi sonu. Tank bakımından eyni sayıdadır demek olar. Yine 10-11'di ama bir de bir şey diyeyim. Punch bakımından ben punch diyende o demek değil ki. Neyse yakışı söhbət elədi. Punch yani sırf udar da o məntiqlə mən baxan şey punch başka şeydir. Ona göre kimsə elə bilər ki punch 15 idi misal üçün. Başka cür saya bilər herkes. Onu, mən başka cür hesab edirəm bunu. Sözümüz anodur. Birinci round ardası eynidir. Prosto. Base de biraz lazy style'dı, biraz belençli. Skorpion'un padaçası çok odur da yani. Üçü de birinci round'da zor idi. Mikrofon verin kardeşe koy sesini versin. İkinci round'da her ikisinin de geçer söhbətler var idi. Mən hamısını yazmışam bir-bir. Skorpion özünə soxar punch, çox zor punch idi. Yəni bununla bir zor idi misal üçün. Çox mərəkeş sözün keçmir heç yanda. Yəni sözüm var da ikisi de. Burada punch tutumundan, baxımdan Skorpion'da çox idi. Ama Daze'de de çox punchlar çox güclü idi. Üçüncü raundu başladı Skorpion, çox pik elədi, mən dedim ki Skorpion aparıb. Üçüncü raundu qardaş da elə elədi ki dedim yox, nixuyası be. Bit üzərində o qədər çətinlik çəkirəm əslində, mən bilmirəm necə eləyim ki, ilk dəfə belə təşmişdəyəm ki, istəmirəm heç kimi tətinlə desin, kiməsə demotivasiya olsun, mən imkan verərsiniz mən. Я готов, если честно. Я был бы за, потому что это такой очень крутой батл. Aslında istəmirəm bu. Mənə 5 dəqiqə vaxt verə bilərsiniz, mən bir dənə analiz edeyim o istəyir. Narazı deyirsiniz sizə. Bugün hakikaten style'ın, James style'ın hakikaten hakkını verdin. Yani elədiyim battle'dan James'in birbirine oturdu da belə deyək. Birinci roundda məndə punch eynidir. Yəni bu, deyim kimi, hamının punch anlayışı ayrı cürdür. Mən hər ikimizdə 10-10 saymışam. Amma birinci roundda sırf Daze'in İki tane çok bomba, yani mənə həqiqətən çok idi. Bir dost punch idi, cındır, deyəsən belə bir söhbət idi. Bir de səviyyə söhbət idi. Yani o iki punch mənə həqiqətən, yani sənin elədiyin birinci round'dan daha üstün gəldi deyənə. Daha doğrusu punchlardan üstün gəldi deyənə. Birinci round'umu Daze'i düşünürəm. İkinci round'da sənin elədiyin səhvləri bura qeyd. Səhv deyəndə ki, yəni mənə görə səhvdə, bu demək deyil ki, səhvdir. İkinci round'da rəqibə köklənməmsən, daha çox biz, mən eləyərik, onu görərik. Bunu daha çox track'də yaza biləcəyim panslarda. Yo, bildim, onu bildim. Amma yəni faktik olaraq bu rəqibə olan punch deyil də. Yəni bunu, misal üçün, mən onu eləyərəm, mən bunu eləyərəm, bunu track'də deyə biləcəyim punchlardır. Bu battle punchları deyil, mənə görə. Özündə bilsən ki, sən keçən dəfəki battle'da sənə səs vermişdim. Deyəsən, qalibsən olmuşdun həmin battle'da. Yəni, belə deyim də, ikinci roundda da üstün olaraq Daze'i gördüm, amma üçüncü roundda sən pik idin. Həqiqətən qabağına pik yazmışam ki, bil ki, üçüncü roundun pik idi. Səsim Daze'dir. İki birdi. Tino səsini hesablayayım. Ramiz indi açıqlama verdi. Buyur Ramiz. Okey. Məncə bizim səhnə duruşu ya da qafiyələnməklə bağlı nəsə deməyimizə ehtiyac yoxdur. İkisi də möhtəşəm idi o mövzuda. Ona görə fokus daha çox punch üzərinə olub.
Məndən əvvəlki iki münsif qeyd elədi punchda nəyə baxırlar. Bu məncə hərənin öz biraz şəxsi məsələsidir. Punch sayına gedməmişdən qabaq bir neçə nöqtəyə toxunmaq istəyirəm. Skopda məncə birinci round daha ümumi idi. Məsələn, round başlayır, Elvisə söz var, Enəyə söz var. Mən düşünürəm ki, battle-da qarşındakı adama daha çox fokuslanmaq lazımdır. Bir də ağlıma ilişən nöqtə nədir? Battle meydanında bu rəqibin sənin eləyəcəyin qafiyyəni, punchı öncədən tutursa, bu məncə ciddi mənfidir. Zidane söhbətində bu oldu. Təkcə deyizdə yox, məncə çox adam hiss eləmişdi ki, söhbət artıq Zidana gəlir. Mənim ən xoşuma gələn punch birinci raundda Deyzin Elonika'dan başlamaq söhbəti idi. Birinci raundda saya görə Scorpion 6, Deyz 11 ilk səsim Deyzədir. İkinci raundda ən sevdiyim punch Enei demişdi ki, uduzan oturur. Qəşəng söhbət idi. Qəşəng göndərmə olaraq da qəşəngdir, söhbət olaraq da qəşəngdir. Amma Deyzin elədiyi punchları oturub fikirləşirsən də ki, nə dedi, nəsə nəticəyə çıxır, bir süjet kimi var. Skopda elə bil daha aydın idi, yəni birbaşa qulaq astın, nə desə odur. Punch sayına görə ikinci raundda skop 6, Deyz 12, ikinci raundda Deyzdədir. Yaşar! Üçüncü round məsələsi. Üçüncü roundda skop möhtəşəm başladı, amma təəssüf ki, mən demək olar ki, heçsinə başa düşmədim. Bilmirəm, bu padaçadan asılıdır, bu qışqırmaqdan asılıdır. Mən çox qulaq astım ki, oradan söhbətlər tutum. Heçsinə tuta bilmədim, təəssüf ki. Amma ikisi tərəfdə Deyzə qulaq asanda Koroğlu söhbəti qəşəng idi. Daima trekinə referens qəşək idi. Roundun Mahir Əmrəli söhbəti ilə bitməsi daha qəşək idi. Yəni, Deyzdə 3-cü round daha aydın olduğu üçün 3-cü roundda Deyz deyirəm. Roundizin hər üçsəsi də Deyz oldu. Dinam, fikirləşdirin. Mən heç nə dəyişməyəcəm, amma istər-istəməz, mən burdan subyektiv olmaq istəmirəm. Məncə, yəni, bu səs 100% yəni Skorpion olmalıdır. Yəni, 2-1 də olsa, yəni, o səsi 100% yəni biz bunu dana bilmərik. Yəni, əziyyət, yəni, mən əslində, padakası o qədər mənim, mən əslində, o energetika var, əsas o baxımdan. Qəşək punchları var ki, hər ikisində. Bura versus deyil və s. biz başa düşürük ki, burada laf bit, yəni, amma yəni, özlərindən çox yaxşı edirlər. Öz səviyyəmizə görə olan üstünə edirlər, halal olsun hər ikisinə. Səsimi Skorpiona verəmək işinə dəyişməsə də, çünki paddaki, yəni yaxşı, çox güclü punchlar var deyil. Çingistan məsələsi, Rəfin atamızı mənə nöqtə üçün, heç nə dəyişməsə də təəssüf ki, səsimi verəm Skorpiona. Şükür də bizə həmcə deyir ki, güclü battle sizə verirəm, amma ən çətin battle-lar bizə verir, hayf ki. Həqiqətən ki, biz də möhtəşəmsiz, yəni. Prosta dinləyib zövq alın, bu qədər. Sağ olun, yaşayın! Artıq finalın ilk şəxsi mənim oldu. 600 hesabı ilə deyiz artıq finallarda. Yaşayın!